Ermənistan Xarici İşlər Nazirliyinin növbətə əsassız, hüquqa zidd, düşmənçilik dolu bəyanatlarını rədd edir, iki dövlət arasında normallaşma addımlarının atılması qərarları verildiyi bir vaxtda Ermənistan tərəfinin dağıdıcı mövqeyini qətiyyətlə qınayırıq. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında əksini tapıb. 1 milyona yaxın Azərbaycanlını etnik təmizləməyə məruz qoyaraq, bu insanların 30 ilə yaxın fundamental hüquqlarını köbutcasına pozan, hərbi təcavüz zamanı çoxsaylı hərbi cinayətlər törədən, o cümlədən 613 mülki şəxsi Xocalıda bir gecədə vəhşicəsinə qətlə yetirən, hələ 90-cı illərin əvvəllərində itkin düşən və bir hissəsinin kütləvi məzarlıqları yalnız indi tapılan 4000-ə yaxın Azərbaycanlının taleyi ilə bağlı cavabdehlik daşıyan və törətdiyi çoxsaylı cinayətlərə görə bugünə dək məsuliyyətdən yayınan Ermənistan tərəfi hansı əsasla kütləvi qətildən etnik təmizləmədən danışır? Nazirlikdən həmçinin bildirilib ki, Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan ərazisində separatçılığı təşviq edən, beynəlxalq hüquqa zidd olaraq digər dövlətin daxili işlərinə müdaxilə olan, bölgədə sülh quruculuğu səylərinə xələl gətirən bu bəyanatı qarşı tərəfin əsl niyyətinin normallaşma və sülh şəraitində birgə yaşayışın olmadığını nümayiş etdirir. Ermənistanın seçimindən asılı olmayaraq Azərbaycan öhdəliklərinə və beynəlxalq hüquqa uyğun olaraq beynəlxalq sərhədləri çərçivəsində inkişaf və tərəqqiyə doğru addım devam ettirecek. Ülviye Kamran, Akif Şıxkərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.